الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد إجساس شارحنا شرحنا قال المصنف رحمه الله مالف الله رحمة لسن دمشتر إعلم irshadaka Allahu li ta'atihi bilki Allah seni öz itayətinə yönəltsin an al-hanifiyyah millat ibrahima an ta'budallaha wahdahu mukhlishan lahu'd-din yani bilki ibrahimin dini hənifli tək Allahə ibadət eləmək və dini onun üçün xalis tutmaq deməkdir وبذلك امر الله جميع الناس و الله bu əmri bütün insanlara verib. Və xaləqahum laha və bunun üçün onları yaradıb. Kəma qala təala və ma xalaqtu l-cinna və l-insa illa li-ubudun deyəki Allah təala buyurmuşdur, mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Və məna-yəbudun yəvəhdun və burda mənə ibadət etsinlər ibadət etməyin mənası təvhiddir yəni yalnız mənə ibadət etsinlər məni ibadətdə təkleşdirsinlər və أعظم ما أمر الله به التوحيد və Allahın əmr etdiyi ən böyük şey yəni Allahın ən böyük əmri təvhiddir və o isratullah bil ibadətə və təvhiddə Allahı ibadətdə təkleşdirməkdir و اعظم ما نهى عنه الشرك و اللهن قداه اتديه ان بوك شي يعني ان بوك قداغاس شرك دير و هو دعوه غيرهم معه فالشرك ده الله الله لا yanaşı başqasına ibadet başqasına da ibadet etməyidir و دلیلو قوله تعالى و اعبد الله ولا تشرك به شيئا و bunun da delili yani şeyxın bu dediyinin delili Allah Tealanın bu ayəsidir ki, Allah Teala buyurub: "Allah'a ibadət edin, ona heç bir şeyi şərik qoşmayın." Əşşarh. Sonra e, kitabını şərh edən e, şərhə başlayaraq buyurur: "Qavlu şeyxi arşadakallah li ta'ati." Məllifin e, Şeyx Mühammad ibn Abdülvahabın oxuyucuya, oxucuya Allah səni hidayətinə, yəni öz itayətinə irşad eləsin, yönəltsin sözü. Ey hədək Allahu iləttariqis sahih. Yəni bu duanın mənası odur ki, yəni Allah səni düzgün yola hidayət etsin. Və taatu və taati düzgün yola və itayətə hidayət etsin. Və hiya muafaqatu l-amr bi fi'lihi və muafaqatu n-nahyi bi tarkihi. Və itayət də nədir? Allahın əmr etdiyi şeyə, əm ona əməl etməklə, müvafiq olmaq və Allahın qadağa etdiyi şeyə onu tərk etməklə müvafiq olmaq. Yəni Allahın əmr və qadağalarına müvafiq müvafiq olmaq, onlara, yəni onları nəzərə almaq, onları əməl eləmək nədir? Allaha itaat etmək deməkdir. Və qavluhu al-hanifiyatu millatu İbrahim. Və ya mətnində keçdiyi kimi أن الحنيفية ملة إبراهيم يعني بنو ما يعني إبراهيم ديني أولان حنيفلي الحنيفية نسبة إلى الحنيف من الحنف وهو الميل حنيفية سوزو يعني yani حنفلي. الحنف سوزنا سوزو دون كوكو Yəni hənifli deməyidi, hənif olmaq deməyidi. Və sözün kökü də hənf sözüdür. Və onun mənası hənifin mənası meyl demək idi. Yəni bir şeydən meyl etmək, bir şeydən əyilmək, çəkilmək. Və minhul ahnaf, məilul qadam. Və ahnaf da nədir? Ərəblərdə ayağı əyri olana ə, əhnəf deyirlər. وسُمّي إبراهيم صلّى الله عليه وسلّم حنيفًا. Yəni birinci şeyx burada hənif sözünün lüğəti mənasını, ərəb dilində olan mənasını bildirdi bizə ki, hənif meyl edən deməkdir. Bir şeydən əylən, bir şeydən çəkilən. Və deyir ki, İbrahim əleyhissalam hənif adlandırılıb li'annahu mailun anil anishirki billahi ila təvhidi llahi azza va cəl niyə hənəf adlandırılıb? Çünki o Allaha şirk qoşmaqdan, şərik qoşmaqdan Allahın tövhidinə meyl elib. Aydındı? İbrahim əleyhissalamda ondan sonrakı bütün həniflər də nədir? Meyl edəndir. Lakin bunun hansı mənasında? Şirkdən tövhidə meyl edən. Yəni şirki tərk edib Allahı tək ibadət tək Allaha ibadet etməyə meyl edib. Waqad amara Allahu subhanahu wa taala Muhammeden sallallahu alayhi ve sellem bi tibae Ibrahim aleyhisselam fi mawaadi'a kaseere min kitabih. Allahu taala kitabinda, Qurani Kerim'de bir çox yerlərdə Muhammedi, Muhammada sallallahu alayhi ve sellem əmr elib ki, İbrahimə sallallahu alayhi ve sellem tabe olsun. Yəni onun yolu ilə getsin. Min haqqihu taala ثم اوحينا اليك ان تتبع ملته ابراهيم حنيفا وما كان من المشركين بو ايelerden birini qeyd edir şeyx ki Allah taala buyurub sonra biz sena vehyetdik ki hanif olan ibrahimin dininin dalaca ged yani ona ittiba elə və o müşriklərdən deyildi وأسنى الله سبحانه وتعالى على خليله ابراهيم صلى الله عليه وسلم بوصف الحنيف في مواضع كثيره من كتابه. سوره شيخ deyir ki Allah subhanahu wa taala öz xalili olan Ibrahim alayh salamı tərifleyib Qurani-Kərimdə bir neçə yerdə. Və necə tərifleyib onu hənif adlandıraraq tərifleyib, ona həniflik vəsfi verə. Təəriflib, minə qəvlühu təala: "İn İbrahimə kənə ummetən qanitan lillahi hənifə". Bu ayələrdən biri də odur ki, Allah təala buyurub: "Həqiqətən İbrahim imam idi, Allahə itayətkar və hənif idi." Və şəyx el-Hənifiyəti, əlli ki, o İbrahim millətidir. و هو امر النبي صلى الله عليه وسلم باتباعها كما قدمنا ان تعبد الله وحده مخلصا له الدين و شيخ بردا يعني مؤلف حنفي يعني حنفليي hansı ki o İbrahimin milləti İbrahimin dinini dinidir və bizim peyğəmbər də sallallahu əleyhi və səlləm buna tabe olmağa bunun ardınca getməyə əmr olunub Necə ki əvvəldə keçdi. Bunu Şeyx necə təfsir elədi? Tək Allaha ibadət edəsən və dini ona ictisli tutasan, dini ona, yəni yalnız onu onun üçün e, dini yaşayasan belədir. Dini yalnız Allahə aid etəsən. Qaləllahu təala və mə umiru illə liya'budullaha mukhlissina lehud-din hunafa və yuqimussalata və yu'tuz-zakah və zalikə dinul qeyyimə. Allah Teala buyurub ki: Onlar yalnız Allah'a dini Allah'a tut tutaraq aid edərək ona ibadət etməyə, hənif ol olmağa, namaz qılmağa və zəkat verməyə əmr olundular. Və bu doğru düzgün yoldur. Yəni onlar yalnız ə, dini Allah üçün

Bu ayədə Allah subhəna və təala bizə bildirir ki, o bütün şəriətlərdə olan bütün insanlara, yəni təkcə bizim ümmətimizə deyil, bizdən əvvəlki peyğəmbərlərin ümmətlərinə də əmr eləyib ki, dini yalnız Allah ayid eliyərək hənif olaraq Allahə ibadət etsinlər, namaz qılsınlar və zəkat versinlər. Yəni bütün şəriətlərdə bu əmr olub. Wa akhbara an zalika ay el məmuru bih min ibadeti llahi l-xalisati l-hanifiyya və iqamuss salati və itawz zəka huwa dinul qayyima. V bildirir ki bu əmr, yəni et, etdiyi bu əmr var ki, yalnız Allah'a ibadət eləmək hənif olaraq İxlaslı olaraq yalnız Allah'a ibadat etmək, namaz qılmaq və zəkat vermək dinul qeyyəmdir. Ey əddinul müstəqimü ləzî la uiğə fihi səbîlullāhil qoyim və, və sırâtuhul müstəqim. Dinul qeyyəm nə deməydi? Yəni düzgün olan din, hansı ki, onda heç bir əyrilik yoxdur. Allahın düzgün yolu və sırâtul müstəqim qala şeyx və bizalik əmrəllahu cəmiən nasi və xalaqəhum leh malif demişdi ki Allah bütün insanlara bunu əmr eliyib və Allah bütün insanları bunun üçün yaradı Əl-işarətu fi qəulihi zalikə ilə ma təqaddəm min tərifil hənifiyə yəni burda bu cümlədə dediyimiz bu yəni bunun üçün bunu əmr edib bunun üçün yaradı burda bu nə deməkdir yəni Bağa dediyimiz kimi Hənifiya sözünün Hənifliyin mənası. Fe innal abda lam yuhlaq illa li ibadatillahi azza ve celle. Çünki qul yalnız Allah'a ibadət etmək üçün yaradılıb. Bel jamiu's saqaleyn, el cin ve'l ins. Yəni təkcə insan deyil, hər iki saqaleyn, yəni həm cinlər, həm də insanlar. Lam yuhlaqu illa li zalik. Yalnız bunun üçün yaradılıb. Və istedən şeyx bu qolullah təala və ma xalaqətul cinna vəl insa illa li ibudun və müəlif şeyx mühammed bu dediyi sözə Allahın bu kəlamına bu kəlamı ilə dəlil gətirib ki mən Allah təala buyurub mən cinləri və insanları yalnız mənə ibadət etsinlər deyə yaratdım. Fi hadihi l ayeti min al fawaid vəl ahkam və burda şərhçi şeyx ubeyd bu ayədə bəzi faydaları və hökmləri, əhkamları qeyd eləyir. Əvvələn, birincisi, bəyanul hikmətil lati min əcliha xalqəllahu ssqaleyn və hi ibadətuhu əzza və cəl. 1-ci fayda cinlərin və insanların yaradılmasında olan hikmətdir. Nə üçün Allah bizi yaradıb? Və bu hikmətdə nədir? Allah'a ibadət etmək. O məna-l-ibadət fil-luğə. Və ibadat sözünün lüğətdə ərəb dilində mənası minnət təəbid və o təzlil və təsxirdir. Təəbid sözündəndir. Təəbid sözü yəni bunun da təəbid sözünün mənası təzlil və təsxirdir. Yəni tabe etmək, ram etmək. İbadətin, ibadat sözünün əsli budur. Və min zalikə tariqun muəbbadun əy muzallalun lilməşy və ərəb dilində tariqu'l-muəbbed deyilir. Muəbbed eyni təbidd ibadə sözünün eyni eyni köklü sözdür və buna nə deyilir? Tar tariqu'l-muəbbed nə deməyidi? Yəni muəbbed olan yol. Nə deməyidi? Yəni ram edilmiş, tabe edilmiş, yəni asanlaşdırılmış yol. هذه الحقيقه اللغويه للعباده بو عبادت sözünün lüğəti həqiqətidir. یشتری کوشیها جميع الخلق و بو لüğəti mənada عبادت sözünə قulluq sözünə h bütün insanlar daxil bütün məxluqlar daxilidir daha doğrusu. Hatta iblis hatta iblis belə. Alayhi lanatullah. Allah ona lanət etsin. Abdullah o da Abdullah Allahın kuludur. Bi man'a ennahu musaxharun maqhurun. O mənadakı o da ram edilmiş, qəhr edilmiş, qəhr edilmişdi. Ləu yani Allahın hökmü altında, Allahın istəyi altındadır. Ləu arada Allahu en yuzibahu Allah la azabeh. Allah təala onu əritmək, yox eləmək istəsə, əridər. Və lakin yətrukuhu ila yawmil miqatil ma'lum li hikmə lakin Allah onu məlum olan bir günə qədər tərk eləyir, yəni onu e, məhv eləmir və nəyə görə? hikmətə görə. Yəni məlum hikmətə görə insanları imtahan eləmək, e, yaxşını pisdən e, ayırmaq, bu hikmətlərə görə və sair hikmətlərə görə Allah təala İblisi, İblisə mühlet verib qiyamətə qədər. Və şərən İbadət sözünün şəri mənası nədir? Bəyəq götürdüyümüz onun lüğəvi mənası idi. Ərəb dilində olan mənası idi və bilirsiniz ki, şəri məna ilə şəri məna həmişə lüğəvi mənanıdan götürülür. Onların arasında yəni əlaqə olur mütləq. İsmun cəmiun li kulli ma yuhibbuhu Allahu və yirdahu min al-aqval və al-a'mal al-zahirə və al-batinə. Bunu yadda saxlayın, əzbərləyin. İbadət sözü ibadat nə deməkdir? Şəriətimizdə ibadat nə deməkdir? Allahın sevdiyi və razı qaldığı zahiri və batini hər bir söz və əməl. Yəni bu söz Allahın sevdiyi və razı qaldığı istir zahiri, istir batini olan hər bir sözləri və əməlləri əhatə eləyir ibadat sözü. Cəm elir. وَعَلَم أَيُّهَا الْمُسْلِمُ أَيُّ مُسْلِمٍ بَلْ كِي أَنَّ لِلْعِبَادَةِ ثَلَاثَةَ مَقَامَاتٍ يَجِبُ جَمْعُهَا حَتَّى تَكُونَ الْعِبَادَةُ الصَّحِيحَةَ إِبَادَتİN 3 MƏQAMI VAR Kİ İBADƏT SƏHİH OLMASI ÜÇÜN O 3-Ü üçü DƏ OLMALDI O 3 ŞEYİ ÖZÜNDƏ CƏM ELƏMƏSƏN Kİ İBADƏTÜN DÜZGÜN SƏHİH OLSUN وَتِلْكَ الْمَقَامَاتُ هِيَ الخوف والرجاء والمحبه فبو 3 məqam birinci qorxudur ikincisi ümiddir üçüncüsü də məhəbbətdir və sonra burada haşiyədə şeyx deyir ki qala al-allama ibnul qayyim rahimahullah fi badai al-fawaid deyir ki alama ibnul qayyim badai al-fawaid kitabında deyib və man abadahu bil hubb wal khauf war raja'i fa huwa mu'min kim Allaha Məhəbbətlə, qorxu ilə əqrab, və ümidlə ibadət edərsə, o möminndir. Və qəddəmə Allahu Taala bu üç məqamatı qəvli ilə: "Ulaika ləzîna yədə'ûna yəbtəğûna ilâ rabbihim ul-vəsiləta əyyuhum aqrab, və yərcûna rəhmatahu və yəxəfûna əzâbahu, in əzâba rabbika kən məhzurâ." Və İbn Qayyim sözünün davamında deyir ki, Allah Taala bu üç məqamı Bu ayəsində topluyub Allah Teala buyurur ki: Onların ibadət etdikləri özləri Allah'a daha yaxın olmaq üçün vəsilələr, yollar axtarırlar. Onun rəhmətinə ümid bəsləyirlər və onun əzabından qorxurlar. Yəni müşriklər kimi ki, ibadət edə bilmirlər, salih insanlardan və s. O salih insanlar özləri Allah'a yaxınlaşmaq üçün yollar axtarırlar. Və nə edirlər? Fikir verin. Onun rəhmətinə ümid bəsləyirlər və əzabından qorxurlar. İnna adəbə rabbika kəna məhzura. Həqiqətən, şübhəsiz ki, sənin Rəbbinin əzabı e, çəkiniləndir, yəni çəkinmək lazımdır. Qorxmaq lazımdır. E, sonra şeyx e, Ubayd şərhinə davam eləyir. Fəl-xəufu Ya rədə u ammə səxət illah. Qorxu Allahı qəzəbləndirən şeylərdən çəkindirir. İnsan qorxursa, günah etməkdən çəkinir. Varraca u yutamə fi rəhməti. Ümid isə Allahın rəhmətinə insanı tamahalandırır, yəni ümidləndirir, yəni insanın qəlbi bağlanır Allahın rəhmətinə ümidə olur. Yəni Allahın ümidinə bağlanır qalbi. Wal mahabbatu taj'alu as-sudura munsharihatan li awamrillahi wa nawahih. Li awamri li awamrillah bil fi'li wa li nawahih bit tark. Mahabbət isənəniyir qəlbləri sinələri Allahın əmrləri və qadaqalarına açır. Yəni Allahın əmrləri, Allahın əmrlərinə əməl etməyə və Allahın qadağalarını da tərk etməyə sinəni genişləndirir, sinəni açır. Vel ibadatu ma hadhihi al-arkani laha syaratun. V ibadət ibadat bu 3, yəni bu rüknu ilə onun 2 şərti var. Huma təcridul ihlas lillahi vahde. 1-ci İhlası yalnız Allah üçün tutmaq və təcridül mütabəətə-l-rasuləh sallallahu əleyhi və səlləm. İkinci də mütabəəni təbiətcili yalnız Allah rəsululuğuna aid etmək. Yəni el-ihlas və el-mütabəə. İhlas və, və peyğəmbər sallallahu əleyhi və səlləm-in sünnəsinə təbiətcilik. Həzən işşərtan la yənfakku ahaduhuma anə-l-əxər. Bu iki şərt iki şərt ayrılmazdır. Bir-o birisindən ayrılmır. Faidə-tə saniyə. Bu 1-ci faydadır. Aydın da 1-ci fayda demək nə idi? Allahın cinləri və insanları yaratmasında olan hikmət və dedik ki bu hikmət ibadətdir. Sonra ibadətin lüğəvi və şəri mənasını, həmçinin ibadətin rükümlərini və ibadətin şərtlərini sadaladıq. 2-ci faydaya keçirik. Əl-imanu bi-vujudi'l-cin. Hədisdən çıxan, daha doğrusu ayədən çıxan ikinci fayda cinlərə iman etmək, cinlərin mövcudluğuna iman etmək. Wa annahum mukallafun mislül-ins. E, mislül-ins e, və həmçinin, yəni cinlər mövcud, cinlərin mövcud olmasına və insanlar kimi onların da mükəlləf olmasına iman etmək. Yəni mükəlləf nə demə idi? Yəni Allah onlara da əmr eləyib, qadağə eləyib. Onlar da cavab verəcəklər. Fəli muti'uhum əs-sawab və yastahiq 'asiihim al-iqab. V onlardan cinlərdən də itayət edən itayət edəni səwab gözləyir və Allahı asili edən edən isə Allahın cəzasını haqq etmiş olur. Bu ikinci faydaydı. Yəni görürsüz ayədə ə, cinlər zikr olunub. Allah təala cinləri və insanları yalnız Ona ibadət etmək üçün yaradıb və burada biz bilirik ki, demək ki cinlər var və demək ki onlara da əmr və ə, qadağa olunur. El-fəidətu səlise, üçüncü fayda: Buluğ risaləti Muhammədə sallallahu əleyhi və səlləmə lil cins vəl ins. Üçüncü fayda odur ki, Peyğəmbər sallallahu əleyhi və səllaminin risaləsi həm cinlərə çatır, çatıb həm də insanlara. Və qadəllə dəlil-us-sarih minəl-Qur'an və sünnəti sahihə alə zəlik. Və buna açıq aydın həm Qurandan, həm sünnədən səhih dəlil var. Fəminəl-Qur'an suratul Cin. Qurandan Cin surəsi Qul uhiya ilayya enne istama'a nafrun min aljin faqalu inna sami'na quranan 'acaba yahdi ila ar-rushti fa amanna bihi wa lan nushrika bi rabbina ahada Cin suresinin əvvəlində Allah Taala buyurur ki Deymənə vahy edildi ki cinlərdən bir neçə nəfər Qurani dinlədi və dedilər yəni öz bölmələrinə qayıdanda öz qovlumlarına deyirlər ki biz təciblü, yəni təcib ediləcəy, yəni yəni heyratə salan, təcibləndirən bir Quran eşitdik. O rusda, yəni doğru yola yönəldir. Biz ona iman etdik və Rəbbimizi heç kimə, Rəbbimizə heç kim şəriq qoşmayacağıq. Yəni burada bir kiçik fayda, fikir verisiz. Cinlər Quranı eşitdikdə İlk anladıkları nə idi? Fikir verin ayanın axırına. Biz Rəbbimizə heç kimi şərik qoşmayacağıq. Yəni düzgün dəvət olunan və dəvəti düzgün başa düşən başa düşür ki, ilk növbədə İslamın, İslam dininin məqsədi, İslam dininin ilk əzəmətli e, sütunu nədir? Yalnız Allah'a ibadət etmək, etmək və ona heç nəyə şərik qoşmamaq. Və fil hadisə sahih, hətta sahi hadisdə Ən-Nərsulillahi sallallahu əleyhi və səlləm ictamaan bi wafdil cin. Həd sahihə də keçir ki, peyğəmbər sallallahu əleyhi və səlləm cinlərdən bir dəstə ilə qarşılaşır, yəni onlarla toplanır, fa qara alayhimul Quran və onlara Qurani oxuyur. Və duaahum ila al-islam və onları islama dəvət edir. فالرسالة بلغتهم كما بلغت الإنس وبدو دمائلك نجك إنسان نرى بغنبر صلى الله عليه وسلم رسالة شطب إلا جد جن الرابعة الرد على ما يقول من العقلانيين والفلسفيين أتباع المدرسة الفلسفية العقلية المعاصرة إن الجن ميكروبات وجراثيم وهذا يكذبه الشرع والحس والعقل 4-cü fayda nədir bu ayədən götürdüyümüz? Aqlanilərə. Yəni aqlanı biz kim adirik? Yəni ağla tabe olanlara. Yəni şəriəti qoran sünnəni əsas yox, ağlı əsas götür götürənlərə. Elsadmiri və sair onlar e, kimilərə? Həmçinin fəlsəfəçilərə, müasir fəlsəfi aqlanı ə e, yani mədrəsənin belə deyək davamçılarına bu, bu ayədə rədd var. Hər şeyi ağl ilə götürənlərə, fəlsəfəçilərə rədd var. Çünki onlar nə deyirlər? Onlar cinlərin mövcudluğunu ayrı bir cisim, ayrı bir məxluq olduqlarını, onlar nə deyirlər? İnkar edirlər. Onlar deyirlər ki, cinlər Quranda keçən cinlər nədir? Mikroblar və bakteriyalardır. Və bunu da şəriətimiz yalanlıyır. Yəni şəriətimiz bunu qəbul eləmir. Həmçinin hiss, yəni bizim gör, gör, görmək görməyimiz, görməyimiz, müşahidələrimiz, yəni hiss, hissimiz də bunu yalanlıyır və həmçinin ağıl da yalanlıyır. Yəni nə şəriətə uyğundur bunların dediyi, nə hissə uyğundur, nə də ağla. Fəşşar'u ma taqaddama min al-ayati və ma madat al-isharatu ilayhi min al-hadis. Şəriət dəlilərini, başa düşdük, bayaq ayə oxudu, ayələr oxuduq, həmçinin hədis bu barədə keçdik. Wal aqlu, indi isə ağıl. Ağıl necə bunlara rədd eləyir? La yurafu anna risalata balaghat almikrobat wal hasharat. Deyir ki, elə bir şey yoxdur ki, elə bir şey bilinməyib ki, bir risala, bir din mikroblara və həşəratlara çatdsın. فَمَنْ رَسُولُ الْحَشَرَاتِ؟ دير حشراتların -həşərat? elçisi rəsul kimdir? وَمَعْلُومٌ أَنَّ اللَّهَ سُبْحَانَهُ وَتَعَالَى لَمْ يَشْرَعِ الشَّرَائِعَ إِلَّا لِلْعُقَلَاءِ مِنْ خَلْقِهِ. هəmçinin məlumdur ki Allah Taala şəriətləri, yəni bütün şəriətləri, kitabları, peyğəmbərləri yalnız öz məxluqlarından ağl sahiblərinə göndərib. Yəni cinlərin və insanların ağıl olduğuna görə onlara şəriət göndərilib. Bəs mikrobların, bakteriyaların hansı ağılı var? Onlara göndərilən elçi kimdir? Onların şəriəti nədir? Onların dini nədir? Aydındır? Axı ailələrdə, həlislərdə keçir axı ki, İslam dini həmçinin cinlərə də çatıp cinlər də dəvət olunub dinə. Aydındır? Yaxşı, bunlar əgər mikroblardırsa, bakteriyalarsa, bunlar necə dəvət olunub? Kim bunları dəvət eləyir? və bunların ağılı varmı ki bu dəvəti qəbul etəsinlər. və əmlə hiss yaxşı heç necə rədd verir ə, bu bu sözə. faqat təvətərə fi xəbərlin nəsi və bin nəqələtəl əduli rü'yətul cin. şeyx deyir ki insanların xəbərlərində və adil Yalan danışmayan, düzgün rəvilərin belə deyə, danışanların, nəql edənlərin şahidliyi ilə cinlər barədə, cinlərin mövcudluğu barədə, yəni bir çox xəbərlər var. Və min zəlikum eydan Abu Hurayra rəziyallahu anhu rəəhum kəma fi l-hadis is-sahih alləzi rawahu al-Buxari fi kitab al-wakala. Və bunlardan da biri Səhih Buxari-də Vəkalə kitabında keçən Əbu Hüreyrənin lissəsidir, hədisidir. Allah ondan razı olsun. Hədisun təvil, uzun hədisdir. Vasihi və, və bu hədisdə nə qeyd olunur? Anna Əbə Hüreyrə tə əmsə tə bihi lamma ca'a yahtu minə sədəqə. Yəni ki, bu hədisi bilirsiniz. Əbə Hüreyrə radiyallahu anhu ona sadaqələri qorumaq tapşırılır və ə, səhv eləmərisə fitrə zəkatı olur bu. Və bir nəfər gəlir, o ə, zəkatdan oğurlayır 3 gün. Thalathati ayamin və Abu Hurayra təhdidəhü birfəhü ilə nəbi sallallahu alayhi və səlləm. Yəni 3 gün ərzində Abu Hurayra hər gün bu oğrunu tutur və onu təhdid eləyir ki, mən səni Peyğəmbər sallallahu alayhi və sallamın yanına aparacam, səni ona təslim eləyəcəm. Və yətəlləlu bi'annahu zu'iyālin və ṣāhibu hāje. Və o da şikayət eləyir ki, mənim böyük ailəm var və ehtiyacım var, yəni yalvarır ki, onu təslim eləməsini buraxsın. Və Abu Hurayrə də onu buraxır, yəni iki, ilk 2 gündə onu buraxır. Wa fil marrati al-əkhīrati lammā ra'ā 'aduwwullāhi mā ra'ā min al-jiddī قال: "والثالثي يومه، الثالث دфесе اللهнын düşmanı, яни yəni həman o oğru, artıq vəziyyətin ciddi olduğunu gördüydə deyir: يا أبا هريرة، دعني وأعلمك آية إذا قرأتها لا يقربك شيطان". deyir: "Ey Abu Hurayra, məni burax. Bunun əvəzində mən sənə elə bir ayə öyrədəcəm ki, sən onu oxusan شيطان سنة يا ماس. قال ما هي أبو هريرة ذي أهان صعيدة؟ قال الله لا إله إلا هو الحي القيوم. هذا ذيك يعني آية الكرسي. إذا أويت إلى فراشك فقرأها فلن يقربك شيطان حتى تصبح. أو أبو هريرة ذيك يطلق دا بوأ يعني أخو və sən yuxudan oyanana qədər səhərə qədər şeytan sənə yaxın durmayacaq. Fa qala lahu'n-nabiyü sallallahu əleyhi və səlləm və Əbuhureyra gəlib bu qissəni peyğəmbərimizə sallallahu əleyhi və səlləm danışdıqda peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki: "Sadəqa ka və huve kəzubun." Dir o yalançı olduğu halda sənə doğrunu dedi. Ətəələmu men tuhatibu ya Əbuhureyra? Mundusa sələ, 3 deyir ki Ey Abu Hurayra bilirsənmi 3 gündür sən kimlə danışırsan qalele qale zalikə qale şeytan deyir yox deyir ki o şeytanı idi və iləliyum hadisin mənası burada bitir sonra şeyx e, sözünə şərhinə davam eləyər edir ki və iləliyum tabluguna xbarul udul fi mushahadatil cin və bu günümüzə qədər də Yəni adil insanlar, düzgün danışan insanlar, yəni hansızların ki xəbəri dedikləri qəbul olunur, bugünkü günə qədər cinləri gördüklərini xəbər verirlər, danışırlar. Yəni bu əslində heç kimə sir qalmayan bir məsələdir, qardaşlar. Və çox insanların cinləri gördüyünü və cinlərindən, yəni hər hansı bir ə, münasibəti, yəni belə deyək də, hər hansı bir və s.y. yaşadığını, cinlərin ondan doğulmasını və s. və sair bu hamının bildiyi, eşitdiyi məsələləri. Bunda heç bir şək şübhə yoxdur. Ona görə də burada açıq-aydın bilinir ki, cinlər ayrı bir e, cisimli olan, ayrı bir e, yəni e, qullardı, ayrı bir məxluqlardı və heç də mikro və bakteriyalar deyil. Faqalləlahun, daha doğrusu burada bu bu yeri tamamlayır şeyx və sonra keçir və məna yəbudun yuhdun malış şeyx mühammed demişdi ki ayədə keçən ki illəli yəbudun yalnız mənə ibadət etmək üçün orada ibadət etmək demişdi ki yəni təvhid yəni yalnız Allah ibadət etmək Allahı təklləşdirmək Və təvhid indi buna şeyx şərh verir. Və təvhidü huwa ifradullah bil ibadətə. Təvhid ibadətdə Allahı təklləşdirməkdir. Hədə huwa təvhidul uluhiyə. Bu uluiyyət təvhiddir. Və ihtimamü bihi aksar. Və buna daha çox ehtimam göstərmək, daha çox diqqət yetirmək lazımdır. Və həmçinin də şəriətdə buna daha çox diqqət yetirmək lian aktsara anas munkiruna la chunki insanların coxu bunu inkar edir yani mehs uluhiyyat tevhidini insanların coxu inkar edib sahum sahwa a'zamu ma amara allah bihi za bu yani uluhiyyat tevhidi allahın ən böyük əmridir ən əzəmətli ən vacib əmridir va huve allazi waqa'a fihi en-nizaa'u vel khusumatu beyne al-anbiya'i wa umamihim va Bu keçən dərslərdə də qeyd etdiyimiz kimi məhz bu təvhidin, uluhiyyə təvhidinin səbəbiylə peyğəmbərlərlə onların ümmətləri arasında qarşıdurma yaranıb, qarşıdurma baş verib. Çünki onlar öz qövlərini yalnız Allaha ibadət etməyi, bütün şərikliyi rədd etməyi tələb eləyiblər və onlardan da çoxu və onlar da buna, yəni inkar eləyiblər, buna qarşı çıxıblar və ona görə də onların arasında düşmənçilik əmələ gəlib. Və a'zamu ma naha anhuş-şirk. Və şeyxün deməsi, müəllifin deməsi ki, Allahın ən böyük, ən əzəmətli qadağası şirkdir. Və qadmə da tə'rifuhu. Şeyxü Bey də deyir ki, şirkin tərifi keçən dərslərdə artıq qeyd olunub. Və istedəllə şeyxü alə hədənin əmrəni, yəni ən əzəm mə əmrəllahu bihi təvhid və əzəm mə nəha anhu şirk bə qəlühi təala və əbüdullaha və la tüşriku bihi şeyə. Və şeyx deyir ki, müəllif bu iki məsələyə, yəni Allahın ən əzəmətli əmrinin təvhid olmasına və ən əzəmətli qadağasının şirk şirkdən çəkəndirmək, şirki qadağa etmək olmasına bu dəlili gətirir ki, Allah təala buyurub Allah ibadat edin ve ona hiçbir şeyi şirq qoşmayın. Ve ibuddullah ha de amrun ve la tushriku bihi şey'en ha da nahyun. Bu ayədə fikir verisiz birinci hissəsi. Ve ibuddullah. Allahı ibadat edin. Bu əmirdir. Ve la tushriku bihi şey'en. Ona heç bir şeyi şirq qoşmayın. qoşmayın. Bu da nədir? Nəhidir, qadağadır. Ve ha da ma təvuddnahu min Allah subhanahu wa taala. أن يأمر بعبادته وينهى عن الشرك به. Yani و بزم آدت إتّيمزدي. يعني القرآن كلام ده يقول الله تعالى أمر لير و شركي غيلير. وفي ذلك رد على بعض المنتسبين إلى الدعوة الذين يقولون يؤمر الإنسان بالإيمان يعلم الإيمان ويترك. fəənnəl-iymānu yənhāhu anil-ma'āṣi. Vburda şeyx mühüm bir nöqtəyə toxunur, deyir ki, bu məsələdə yəni Allahın təvhidə əmr eləyib, şirkdən çəkindirməsi necə ki, ahilərdə keç, bir çox ahidə keçir, burada bəzi də özlərini dəvətə nisbət ediyən eləyənlərə, bəzi özlərini dəvətçi deyənlərə rədd var. Çünki onlar nə deyirlər? Bəzi dəvətçilər və ya özlərini dəvətə nisbət eləyənlər deyirlər ki, insana yalnız iman öyrədilir. İnsanlara dəvət eləyəndə yalnız əmr edirsən ki, iman elə. Allaha, axirətə və s. iman elə. Deyir ki, insan iman iman ona öyrədilir və tərk olunur və başda-başına buraxılır. Və sonra da iman onu günah etməkdən çəkindirir. Subhanallah. Antum a'lamu am illahu wa rasulu Əşeq deyir ki, subhanallah. Siz daha yaxşı bilirsiniz, yoxsa Allah və onun elçisi. Allahu a'lemu bima yecbu lahu və bima yukra və rasuluhu a'lamul xaliq bi şəri'illah. Deyir ki, Allah Teala ən yaxşı biləndir ki, nə vacibdir, nə isə olmaz və onun rəsululu da Allahın şəriətini ən yaxşı biləndir. Qali sallallahu alayhi və sallam, "Fə innahu lam yakun nabi qabli" illa dalla ummetuhu ala khayr ma ya'lamuhu laha wa haddaraha shar ma ya'lamuha ya'lamuhu laha fe peyqember sallallahu alayhi ve sellem buyurub ki haqiqaten menden qabaq ele bir peyqember olmuyub ki o ummetine o ummetini onlar ucun bildiyi en yaxshi sheye davet etmesin ve onlar ucun bildiyi ən pis şeydən çəkindirməsin. Yəni demək istir ki, bütün peyğəmbərlər ümmətlə öz ümmətlərini xeyirə çağırıb, ən xeyirlisinə çağırıb və şərdən çəkindirib, ən şərlisindən çəkindirib. Fa hākəzə də'və, fa də'vatullahi alə məsīratin təsiyən bi rasūlihi sallallahu alayhi və sallam. Və deyir ki, dəvət də şeyxdir ki, dəvət də belədir. Allah'a dəvət bəsirət üzərində olmalıdır. Peyğəmbər sallallahu əleyhi və səlləmi nümunə götürməsən dəvətdə. Tadammən al-amr biṭ-ṭā'at, al-amr biṭ-ṭā'at, biṭā'āti və a'zəmuhā tәүhid, və nāhi'ən al-ma'āsi və a'zəmuhum a'zəmuhā şirk billah. Bədir ki, həmin dəvət də nədir? Hazır ki, biz dedik ki, bəsirət üzərində Peyğəmbər sallallahu əleyhi və səlləm dəvəti kimi olmalıdır və bu dəvətin də içində nə var? İtaiyyətlərə, ibadətə, əmr etmək və bu hidayətlərdən də ən əzəmətlizi nədir? Tövfiddir. Və həmçinin də günahlardan, asiliklərdən çəkindirmək. Və bu asiliklərində ən əzəmətlisi, ən böyüyü Allahı şirk şirk qoşmaq, şərik qoşmaqdır. Yəni şeyx demək istəyir ki, düzgün deyil demək ki, insanı yalnız dəvət elə iman eləsin, bitdi. Ondan sonra iman özü onu günahlardan çəkindirəcək. Yox. Allah Taala həmçinin onun rəsulunu Yalnız imana əmr eləmədi. Yəni yalnız iman gətirməyə əmr eləmədi. Həmçinin itayətlərə və qadağalara da e, yəni yer ayırdılar və görürsüz ki, bir çox yerdə tövfiqdə əmr eləyirlər, şirkdən çəkindirirlər. Bu da o deməkdir ki, dəvətçi də məs bunlara ehtimam göstərməlidir. Və fi sahihayn ani ibn Mesudun radiusallahu anhu qaldı Buhari və Müslimdə ibn Mesudun Allah ondan razı olsun Keçti hadisdə e, deyir ki, Səhl torasulallahi sallallahu alayhi və sallam ayyuz zənbi a'lam. İbn Məsud Allah ondan razı olsun deyir ki, mən peyğəmbər sallallahu alayhi və sallamdan soruşdum. Hansı günah daha böyüdür? Ən böyük günah nədir? Qala entec'alə lillahi niddan wa huwa khalaqak. Peyğəmbər sallallahu alayhi və sallam buyurdu. Səni yaratdığı halda Allaha tay şərik qoşmağın ən böyük günahdır. Qultu in zalika la lazim. Haqiqatan bu İbn Məhsud deyir ki, dediyim həqiqatan bu çox böyük bir şeydir, çox əzəmətli bir şeydir. Summa mazə? Bəs sonra nə? Qal an taqtula waladaka xəşyet an yət'am ma'ak. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Sonra isə səninlə bərabər yeməsindən qorxaraq öz övladını öldürmək. Yəni ruzidən qorxaraq övladı tələf eləmək. Qultusun məmadə Sura ibn Mesud deyir ki, sonra nə? Qala entuzani ya halilata jarik. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, qonşunun halalı ilə zinə etməyə وأنزل الله تصديق نبيه صلى الله عليه وسلم في هذه الآيات والذين لا يدعون مع الله إلها آخر ولا يقتلون النفس التي حرم الله إلا بالحق ولا يزنون فصرحت شيخdir ki ve Allah Teala öz peygamberinə təsdiq olaraq bu ayələri nazil eləyir yəni Allahın qullarını Rəhmanın qullarını vəsf edərək deyir ki, o kəslər ki Allahdan başqa Allahdan qeyri bir ilaha ibadat etmirlər, yalnız haqq haqqı çatdığından başqa belə deyə bir nəfsi, yəni bir kəsi öldürmürlər, Allahın haram etdiyi bir canı, bir nəfsi öldürmürlər, yalnız hə, yəni ki şəriətlə öldürülməldən başqa mə onun mənası, yəni təfsiri budur və zina etmirlər. Allah təala bu ayəni nazil edir. Al-Ayə və ayənin tamamına qədər. Fənzur maza tadammana al-hadis. Fənzur maza tadammana hadis. Deyir baxın, hədis özündə nəyi nəyi əhatə eləyir. Laqad tadammana manahi Və deyir ki, hədisdə nə keçir? Qadağalar keçir. Və a'zamu hishru billah. Onların ən böyüyü, ən əzəmətlisi Allaha şərik qoşmaqdır. Idan hadal qaili, elli yedu'u nase ila el-iman və yedu ila tarkihim ba'de zalik, imma jahilun bi fiqhi da'wati nabi sallallahu alayhi və sallam və imma dalun mudilun sahibu bid'ah. Deyir ki, və ona görə də, yəni bu hədisdə gördük ki, qadağalar var. Demək ki, bunu diyen, yəni bayaq dediyimiz kimi, diyen ki, insanları imana dəvət eləyin, sonra onları buraxın. Yəni qadağaları onlara, günahlardan çəkindirməyin, qadağaları deməyin. Bu diriya peyğəmbər sallallahu əleyhi və səlləm dəvətində barədə cahildi və ya azmış və insanları azdıran bir bidət sahibidir, bidətçidir. Aydındı? Yəni qısası olaraq Şeyx demək istir ki, adi cə burda bir misal çəkir ki, hədisdə görürsüz üç şeydən İbnə Məsul soruşur ki, ən böyük günah nədir? Peyğəmbər sallallahu əleyhi və səlləmə üç dəfə və o ən böyüğündən sonra daha aşağı, sonra daha aşağı qeyd eləyir. Onlarda ən birinci nədir? Allahə şərik qoşmağı qeyd eləyir. Sonra demək, <coughs> yəni günahsız deyək də, yəni haqsız yerə e, kimisə öldürməkdir, sonra da zina etməkdir və Allah Teala da ona təsdik olaraq ayə nazil edir və o ayədə bu üç şeyi qeyd eləyir. Və bu da onu bildirir ki, insanları dəvət eləyəndə yalnız iman gətirməyə dəvət eləmirsən. Yalnız e, yəni burada iman gətirmək qəlbdə olan iman nəzərdə tutulur. Yəni yalnız qəlbdəki iman etməli şeylərə dəvət eləmirsən, həmçinin də ona itəayətə əmr elədirsən və asilliklərdən çəkindirirsən və bununla da bu günkü dərsimiz sona yetir. Vallahu əlem və sallallahu əleyhi və səlləm alə nəbinə Muhamməd.